İyul ayının 7-sindən 9-una dək Respublikanın daxili işlər orqanları tərəfindən 175 cinayət faktı qeydə alınıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, baş verən cinayətlərin 21-i isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 8 cinayətin açılması təmin olunub, axtarışda olduğuna görə ümumilikdə 17 nəfər, o cümlədən borclu şəxs qismində axtarışda olan 6 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Bundan başqa, Respublikan avtomobil yollarında 7 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 4 nəfər ölüb, 11 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 7 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 39 nəfər saxlanılıb. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.